Sıxma ürəyini Azərbaycanım, yalanı pozacaq ən yeni tarix. Bu xalqın millətin kimdir düşməni, hamısın yazacaq ən yeni tarix. Zəngəzurun İrəvanın hayına, yetişmədik, yaman gəldik oyuna. Kimlər o gün zəhər qatdı payına, şahidi olacaq ən yeni tarix. Xainlərin imzaları atıldı, Qarabağ, Xankəndi o gün satıldı. Xocavənd odlara niyə çatıldı, hesabın soracaq ən yeni tarix. Tükəndi taqəti, qalmadı halı. Uşaqlı, cavanlı, qarı qocalı, soyqırımla qucaqlaşdı Xocalı. Qisasın alacaq ən yeni tarix. Bülbülü xarı ilə satdılar qoşa, qol-qola bağlandı Laçınla Şuşa. Köçürüb hamısın qanlı yaddaşa, bir bəbir sayacaq ən yeni tarix. Doğma Kəlbəcərə nəs gəldi bahar, satdı safı bizdən olan baltalar, 60 min elini ağladı dağlar, yadına salacaq ən yeni tarix. Odlara qalandı Ağdərə Ağdam, Cəbrail Füzuli sağalmaz yaram, tarix hayqıracaq, deyəcək varam, rüşvəti yıxacaq ən yeni tarix. Yanım, Qubadlı tək odlara yanım, Zəngilan alovda əriyən yağım, deyəcək yaşasın Azərbaycanım, yenidən doğacaq ən yeni tarix. Rəsul, ömür yetməz yaz bir varağa, rəhmət oxuyacaq gənc nəsil qağa, gün gələr satqına, xainə, alçağa, dar məzar qazacaq ən yeni tarix. Yenidən doğacaq ən yeni tarix, qisasın alacaq ən yeni tarix.